Hər vaxtınız xeyir olsun, dəyərli media Türk izləyiciləri, xəbəriniz var proqramı ilə yenidə qarşınızda. Xəbər bələdçiniz mənəm Səidə Bəkirqızı. Ənənəvi üzrə dünyada və Azərbaycanda baş verən ən son dəqiqə xəbərləri sizin diqqətinizə çatdıracağım. Odur ki, elə sizin də diqqətli olmağınız məsləhətdir, çünki gündəmi silkələyən xəbərlərimiz var. Beləliklə, vaxt itirmədən başlayaq. Deməli, ermənilərə çağırış olunub, hansı ki Ermənistan Daxili İşlər Nazirliyi Qarabağ ermənilərinə çağırış eləyib, silahlarınızı təhvil verin söyləyib. Ermənistan Daxili İşlər Nazirliyi Qarabağdan könüllü olaraq ölkəyə gələn şəxsləri qanunsuz silahları təhvil verməyə çağırıb. Bu barədə Sputnik Armeniya məlumat verib ki, ölkənin Daxili İşlər Nazirliyi bununla bağlı bəyanat yayıb. Nazirlik qanunsuz saxlanılan silah və sursatları təhvil verməyə razılaşdırılanların məsuniyyətdən azad ediləcəyi ilə bağlı da məlumatı qeyd edib. Səhər xəbərində, əgər xatırlayırsınızsa, hörmətli izləyicilərimiz güya erməni generalının Azərbaycanda öldürüldüyü ilə bağlı Ermənistanın kütləvi informasiya vasitələrində yazılan bu sərsəm məlumatları və qərəzli informasiyanı, dezinformasiyanı diqqətinizə çatdırmışdım və erməni generalın Bakıda öldürülməsi iddiasına reaksiya verilib. Belə ki, Beynəlxalq Qırmızı Xaç Komitəsinin Ermənistan nümayəndəliyinin sözçüsü Zara Amatuni Bakıda istintak təcridxanasında saxlanılan qondarma rejimin sabiq müdafiə naziri Levon Minatsakanyanın ölümü ilə bağlı iddialara cavab verib və Beynəlxalq Qırmızı Xaç Komitəsinin sözçüsü oktyabrın 20-sində Minatsakanyan da daxil olmaqla Bakıda saxlanılan separatçılarla görüş keçirdiyini də bildirib. 20 oktyabr Bakıda saxlanılan hər kəslə, o cümlədən adı çəkilən şəxslə görüş keçirdik. Onlarla təkbədək müzakirələr aparılır, bütün məsələlər danışılır. Saxlanma şəraiti və vəziyyəti ilə bağlı monitoring aparıldı. Onlara ailələri ilə danışmaq imkanı yaradıldı. Biz həmin şəxslərin ailə üzvləri ilə daimi əlaqə saxlayırıq. Vəziyyətləri ilə bağlı məlumatlar ailələrinə və hökumətə verilir. Mətbuata əlavə informasiya verə bilmərik, çünki bu ictimai deyil, şəxsi məsələdir. Xatırladaq ki, ehtiyatda olan polkovnik Valodya Havhanisyan Levon Minatsakanyanın Bakıda istintak təcridxanasında öldürüldüyünü iddia etmişdi və təbii ki, bu iddianın ardından da Ermənistanın kütləvi informasiya vasitələri bu xəbəri tirajlamağa başlamış. Bakı İravanla nədə razılaşa bilmir? Üzür istəməlidirlər, bunu unutmalıyıq mı? Nikol Paşinyanın söylədiyi 3 razılaşdırılmış prinsipdən fərqli olaraq hazırda Ermənistan və Azərbaycan arasında hələ də bir çox həll olunmamış məsələlər qalır. Bu sözlər açıqlamasında Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov deyib. Xatırladaq ki, ötən gün Ermənistanın başnaziri Nikol Paşinyan parlamentə çıxışı zamanı bəyan elədi ki, Azərbaycan kommunikasiyaların bərpa edilməsini, sərhədlərin təyin olunması və tərəflərin bir-birinin ərazi bütövlüyünün tanıması ilə bağlı olan öhdəliklərə dair razılığa gəlib oxşar bəyanatla Azərbaycanın Xarici İşlər Nazirliyi də çıxış etdi. Tofiq Zülfüqarov isə qeyd edir ki, Ermənistan və onun havadarları Azərbaycana qarşı yayılan və böhtan kampaniyasını dayandırmalıdırlar. İlk növbədə təzminat mövzusu öz həllini tapmalıdır. Təbii ki, kommunikasiyaların açılması və Zəngəzur dəhlizi də bu sıraya daxildir. Çünki Azərbaycanın əsas hissəsi ilə Naxçıvan Muxtar Respublikasına gediş-gəlişlər xüsusi şərtlərlə nizamlanmalıdır. Və Tofiq Zülfüqarov bildirib ki, bu məsələlərin həlli tapmayan həlli, öz həllini bu məsələlərin deməli, həlli tapılmayana qədər Azərbaycan tərəfi qismən olsa belə, hansısa formal məsələlərin sülh sazişində əks olunmasına razılıq verəcək. Və əslinə qalsa, ərazi bütövlüyü və digər mövzular bu və ya digər şəkildə öz həllini tapıb, bu baxımdan Azərbaycan digər mövzuların da orada əks olunmasını istəyəcək. Ermənistan daha çox maraqlıdır ki, sülh sazişinə nail olunsun, hazır ki, mərhələdə İravan zəif nöqtələrini yaxşı başlayacaq.
başa düşür və istəyir ki, bundan sığortalansın. O, Azərbaycana qarşı siyasətini davam etdirmək niyyəti güdür. Bəs onda Azərbaycan niyə öz xeyrinə olan kartları indi əlindən versin ki, sabah problemlə üzləşsin? Qısası, bu uzun müddətli bir mövzudur. Doğrusu, inanmıram ki, bu ilin axırına qədər söz sazişi imzalansın deyə Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov qeyd edib və o bildirib ki, təzminat, hərbi cinayətlərdə ittiham olunanların məsuliyyətə cəlb olunması və s. də ciddi məsələlərdir. Siyasi məsuliyyətə gəldikdə bu daha vacib bir mövzudur. Çünki Ermənistanın siyasi elitası siyasi məsuliyyətini dərk edib, rəsmi olaraq Azərbaycandan üzr istəməlidir. Niyə onlara güzəştə getməliyik ki? Bu qədər insan itirmişik, xalqımıza qarşı saysız cinayətlər törədilib, torpaqlarımız işğal olunub, bunlar unudulmayıb, kimlərinsə istəyilə bunu yaddan çıxarmalıyıq, bu qeyri-mümkündür, deyə Tofiq Zülfüqarov fikirlərini məhz belə tamamlayıb. Bu arada isə gələn növbəti xəbərlərdən biri Qərbi Azərbaycanlıların şəxsiyyət vəsiqələrində doğulduqları şəhər və rayonların tarixi adlarının yazılacağı ilə bağlıdır. Bugündən asan xidmət xətti ilə Qərbi Azərbaycandan olan şəxslərə şəxsiyyət vəsiqələri veriləndə onların doğulduqları şəhər və rayonların tarixi adları yazılacaq. Bunu Qərbi Azərbaycan İcması İdarə Heyətinin sədri Əziz Ələkbərli Milli Məclisdə Qərbi Azərbaycan toponimləri tarixin təhrif olunmasında ədalətin bərpa edilməsinə dək mövzusundakı ictimai dinləmələrdə deyib. Biz Qərbi Azərbaycana qayıdacaq, bunun alternativi yoxdur, sadəcə Ermənistan dövlətindən tələbimiz ondan ibarətdir ki, biz qayıtdıqca toponimlərimiz bərpa olunmalıdır. Təbii ki, biz bunu təkcə Ermənistanın ümidinə qoymamışıq, özümüz də toponimlərimizin bərpası istiqamətində müəyyən addımlar atırıq deyə Qərbi Azərbaycan idarə heyətinin sədri Əziz Ələkbərli qeyd eləyib. Təbii ki, ermənilər bizim adları özlərinə uyğun bir şəkildə adlandırıblar bizim tarixi ərazilərimizin adlarını və haqlı olaraq da Azərbaycan tərəfi tələb eləyir ki, biz qaydanda öz yer adlarımızla qayıdacaq. Necə deyərlər, necə qoyub çıxmışdıqsa, o cürdə qayıdacaq, həmin adlarla da qayıdacaq. Növbəti son dəqiqə xəbərlər nədən ibarətdir? Deməli, Natiq Qasımovun təkbaşına müdafiə etdiyi məbəddən 32 il sonra video çəkildi və 32 il sonra oradan sujet hazırlandı. Xatırlayırsınız, 1-ci Qarabağ savaşçısı və son ana qədər Azərbaycan bayrağını əlindən yerə qoymayan Natiq Qasımovdan gedir söhbət. Öz həyatı bahasına 23 Xocalı sakinini xilas eləyən qəhrəmanımız Natiq Qasımovun döyüşdüyü Alban məbədinin 32 ildən sonra görüntüləri yayılıb. İctimai televiziya Xocalının Pirlər kəndində yerləşən məbəddən reportaj hazırlayıb. Xatırladaq ki, Natiq Qasımov təslim olduğu zamana qədər ermənilər onlara qarşı cəmi bir nəfərin döyüşdüyünü bilməyiblər. Əsir götürdükləri Xocalı sakinlərdən birini Natiq Qasımovla danışığa göndəriblər ki, gedib desin ki, təslim olmasalar əsir götürülən azərbaycanlılar öldürüləcək. Natiq Qasımov isə bildirir ki, əvvəlcə əsirlər azad edilsin. Əsirlər azad edildikdən sonra Natiq Qasımov silahı yerə qoyaraq təslim olur. Həmin gündən sonra Natiqdən heç bir xəbər alınmır və Natiqlə bağlı film çəkilişini də sizin diqqətinizə çatdırmışdıq və konkret olaraq ermənilər onunla bağlı ciddi bir açıqlamalar vermirlər. Və növbəti xəbərlərdən biri, bu arada ən güclü ordulara sahib ölkələrin reytingi açıqlanıb. Belə ki, Amerikanın US News World Report jurnalı ən güclü silahlı qüvvələrə sahib ölkənin reytingini açıqlayıb və reytingin ilk pilləsində Rusiya qərarlaşıb. İkinci pillədə Birləşmiş Ştatlar, üçüncüdə isə Çin yer alıb. Eyni zamanda ən güclü orduya sahib ölkələrin siyahısına İsrail, Cənubi Koreya, Ukrayna, İran, Böyük Britaniya, Almanya və Türkiyədə daxil olub. Jurnalın məlumatına görə sözü gedən reyting qlobal sorğu əsasında təşkil edilib. Əslində, bu cədvələ qədər, bu sıralamaya qədər Rusiyanın, deməli, 7 ikinci pillədə idi, birinci pillədə Birləşmiş Ştatlar idi, ikinci pillədə Rusiya idi, Çin isə üçüncü pillədə qərarlaşmışdı, amma indi Rusiya, necə deyərlər, öz yerini
Daha doğrusu Birleşmiş Ştatlar öz yerini Rusiyaya verib. Elə Rusiyadan danışmışkən, həll üçün Fələstin dövləti yaradılmalıdır, söyləyir Rusiya Prezidenti Vladimir Putin. Moskvanın Fələstin-İsrail nizamlanması ilə bağlı mövqeyi heç vaxt eqaist olmayıb. Rusiya Prezidenti Vladimir Putin deyir ki, problemin həllinin açarı Fələstin dövlətinin yaradılmasıdır. Qeyd edək ki, 7 oktyabrda başlanan Fələstin-İsrail toqquşması hələ də davam edir. Hər iki tərəfdən minlərlə insanın həlak olduğu deyilir. İsrail tərəfdən 2000-ə qədərdir bu rəqəm. Həmas tərəfdən isə 8000-ə, yəni Qəzzadan isə 8000-ə qədər olduğu qeyd edilir. Növbəti xəbərlərdən daha biri Rusiya prezidentliyinə ilk namizəd artıq məlum oldu. Putinin rəqibi ortaya çıxdı və Putinin rəqibi kimdir? Gələn il Rusiyada prezident seçkiləri keçiriləcək və Moskva vilayətinin deputatı Boris Nadejdin gələn il Vətəndaş Təşəbbüsü Partiyasından prezidentliyə namizədliyini irəli sürəcək. Bu barədə onun özü RIA Novosti'ye bildirib. Nadejdin deyir ki, onun proqramı ölkəni hara aparmalı olduğu barədə partiyanın fikrinə uyğundur. Bu arada Nadejdinin video görüntüsü olmalıdır bizdə. Zəhmət olmasa onun da video görüntüsündən istifadə eləyək və Vətəndaş Təşəbbüsü Partiyasının Siyasi Şurasına namizədliyimi irəli sürmək üçün müraciət etmişəm, deyir prezidentliyə namizəd. Partiyanın lideri Andrey Nechayev xahişimi qəbul elədi və namizədliyimi təsdiq etdi. Nadejdin 2024-cü ildə keçiriləcək prezident seçkilərinə Rusiyanı Avropanın əsas ölkəsi etmək iddiası ilə gedəcəyini bildirir. Onun sözlərinə görə Vətəndaş Təşəbbüsü Partiyası ilə uzun illərdir əməkdaşlıq edir. Vətəndaş Təşəbbüsünün lideri Andrey Nechayev ilə biz uzun 10 illiklər ərzində silahdaş həmfikir olmuşuq və onun rəhbərliyə etdiyi partiya ilə kifayət qədər əməkdaşlıq eləyirəm. Bu partiya məni Moskva vilayətinin qubernatorluğuna, yoldaşlarımı isə yeni seçkilərdə namizəd irəli sürdü, deyə Nadejdin qeyd eləyir. Beləliklə, Nadejdin 2024-cü ildə keçiriləcək prezident seçkilərində iştirak etmək üçün qərarını açıqlayan ilk namizəd olub və Nadejdin 53 regionda imza toplama qərargahının fəaliyyət göstərəcəyini vurğulayıb. Onun sözlərinə görə Vətəndaş Təşəbbüsü artıq 100 mindən çox əhalisi olan şəhərlərin siyahısına hazırlayıb, o Qafqazda və yeni bölgələrdə imza toplamayacağını vurğuluyor. Nadejdin hazırda Moskva vilayətinin Dolgoprudni şəhərində Deputatlar Şurasının üzvüdür. O siyasi kariyerasına 1990-1997-ci illərdə deputat olduğu şəhər sovetində başlayıb. İndi Vladimir Putinə sözün həqiqi mənasında rəqib ola biləcəkmi, yoxsa sadəcə, necə deyərlər, tutar qatıq tutmaz ayran deyib bu seçkilərə qoşulmaq fikrindədir. Hər halda da bunu gələn il Rusiyada baş tutacaq seçkilərdən sonra artıq yəqin etmiş olacaq. Və Rusiya ilə bağlı daha bir xəbər. Putinin çağırışına Kadrovdan reaksiya gəlib, alnından vurun, deyir Kadrov. Çeçenistan rəhbəri Ramzan Kadrov hüquq mühafizə orqanlarının əməkdaşlarına kütləvi ixtişaşlar zamanı necə hərəkət etmələri ilə bağlı məsləhətlər verib. Təhrikçilər dərhal tutulmalıdırlar, amma başqa variant da var. Yaxud havaya 3 dəfə xəbərdarlığa atəşə açın və bundan sonra şəxs qanuna əməl etmirsə, 4-cü gülləni alnına vurun, onlar bir daha çıxmayacaqlar, bu mənim əmrimdir, deyə Ramzan Kadrov qeyd edib, bildirək ki, Rusiya lideri Putin də ötən gün keçirdiyi toplantıda regional rəhbərlərə bununla bağlı çağırışda etmişdi. Yəni, belə deyək də, sözdən anlamayanları silah dili ilə başa salın, deyib Ramzan Kadrov. Daha hansı xəbərlərimiz var? Bir neçə gün bundan öncə Sumqayıtın Corat qəsəbəsində qətlə yetirilən və yaralananlarla bağlı xəbər var. Daha doğrusu, onları öldürməkdə və yaralanmaqda şübhəli bilinən şəxsə bağlı xəbər var. Məhkəmə 2 nəfərin öldüyü, 4 nəfərin
yaralayan şəxsə bağlı qərar verdi. Oktyabrın 28-də Sumqayıt şəhərinin Corat qəsəbəsi ərazisində yerləşən fərdi yaşayış evlərindən birində odlu silahdan açılan atəş nəticəsində 2 nəfərin ölməsi və 4 nəfərin xəsarət alması faktı ilə bağlı Sumqayıt şəhər prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılaraq istintaq aparılır. Baş prokurorluq və Daxili İşlər Nazirliyinin yaydığı birgə məlumatda bunlar qeyd olunur. Prokurorluq və Daxili İşlər Orqanlarının əməkdaşları tərəfindən keçirilən təxirəsalınmaz tədbirlər nəticəsində əvvəllər məhkum edilmiş 1987-ci il təvəllüdlü Müşfiq Tağıyevin qonşusu Anar Fərəcovdan qisas almaq məqsədi ilə sonuncunun ailəsinin yaşadığı həyata gələrək evin divarlarına benzin töküb yandırması və özünün hazırladığı partlayıcı qurğunu partlatdıqdan sonra odlu silahdan atəş açaraq evdən çıxan Dağıbəy Fərəcov və Susana Karakaşı qəsdən öldürməsi, Tərlan Fərəcova və Serkan Karakaşı, eləcə də onlara köməyə gələn qonşuları Etibar Sarıyev və Mihman Sarıyevi qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. Keçirilmiş tədbirlərlə cinayət törədilməsində istifadə edilən IJ-18 markalı tüfəng, patronlar, barıt, benzin və digər əşyalar saxlandıqları yerlərdən aşkar edilərək götürülüb. İstintaq əməliyyat tədbirləri nəticəsində şübhəli şəxs qismində saxlanılan Müşfiq Tağıyev cinayət məcəlləsinin 120.2.4, 120.2.7, 29, 120.2.3, 29, 120.2.4, 29, 120.2.7, 186.2.1, 186.2.2 və 229.1-ci maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda ibtidai istintaq davam edir. Media nümayəndələri və sosial şəbəkə istifadəçilərindən qanunvericiliyin tələblərinə riayət etməsi və istintaq orqanı ilə dəqiqləşdirilməmiş məlumatların paylaşılmaması bir daha xahiş olunub həm deməli baş prokurorluq həm də Daxili İşlər Nazirliyi tərəfindən. Yəni bu məqamlara diqqət yetirmək lazımdır, xüsusilə də belə bir həssas mövzudan gedirsə söhbət. Son dəqiqə daha hansı xəbərlər var, sizin diqqətinizə çatdıracağım. Separatçıların həbsi ilə bağlı yeni təfərrüatlar məlum olub. Belə ki, Ermənistan mediası Qarabağda məhv edilən erməni separatçıların qandallanaraq Bakıya gətirilməsi ilə bağlı yeni iddialar irəli sürüb. Keçmiş separatçı rəhbərlər Arayi Kartunyan, Bako Sakyan və Arkadi Qukasyanın helikopterlə Ermənistan aparılması üçün Bakı ilə danışıqlar aparılıb. Raparak nəşri yazır ki, Azərbaycan buna qəti şəkildə razı olmayıb. Laçın sərhəd keçid məntəqəsindən keçmək istəyən Qondarma Milli Təhlükəsizlik Naziri Ararat Melkumyan və Daxili İşlər Naziri Karen Sarkisyan saxlanılıb. Bildiriblər ki, keçmiş liderlər təslim olacaqları təqdirdə onlar buraxılacaqlar. Bundan xəbər tutan keçmiş digər liderlər gizləndikləri yerdən çıxıblar və bundan sonra digərlərinin keçidinə icazə verilib. Separatçıların silahlı dəstələrinin komandiri olmuş Levon Natsakanyan isə Laçın postundan keçmək istəyərkən saxlanılıb. Nəşr iddia edir ki, Azərbaycan sərhədçiləri Natsakanyanı saxladıqdan ondan Qarabağ Azərbaycandır deməsini istəyiblər. Erməni mediası onun bunu deməkdən imtina etdiyini iddia edir, lakin bəzi mənbələr Natsakanyanın Qarabağ Azərbaycandır dediyini də bildirirlər. Separatçı liderlərinin qandallanaraq Bakıya gətirilməsinin ermənilərin üzərində ciddi ruh düşkünlüyü yaratdığı hiss olunur. Çünki onlar dırnaqarası qəhrəman elan edilmişdi və həmişə düşünürdülər ki, işğal davam eləyəcək. Azərbaycan torpaqlarını işğaldan azad edəndən sonra erməni separatizminin tarixin zibilliyinə göndərdilər və separatçıları qandallayaraq erməni xülyalarını məhv etdilər. O ki, qaldı belə fikirlərin yazılmasına, hansı ki, istəyiblər ki, Natsakanyan desin ki, Qarabağ Azərbaycandır, onun ardından da digər bir sözü desin, bunun deməsini istəyiblər, o buna razı olmayıb və yaxud da ki, belə, yəni, belə deyək də, bir balaca uşaqlara məxsus bir iddiadır və həm də ki, çox gülməli iddiadır. Yəni,
Levon Manatsakanyan istəyir desin Qarabağ Azərbaycanda, istəyir deməsin həbs olunacaqsa olunacaq, yəni onun nə deməyindən asılı olmayaraq. İkinci də ki, yəni ermənilərdə belə deyək də elə bir qürur da yoxdur ki, ölərəm amma bunu demərəm. Erməni işi bitənə qədər sənin üçün dəridən qabıqdan çıxar. Xatırlayırsınız, Qarabağ bölgəsini tərk edən ermənilər gedəndə bizim jurnalistlərə müsahibə verəndə nələr deyirdilər? Azərbaycanlılarla dost olmuşuq, uzun illər bir yerdə yaşamışıq, duz, çörək kəsmişik, bundan sonra da yaşamaq istəyərik, biz istəmirik Qarabağdan çıxaq gedək. Bütün bu açıqlamaları gülə-gülə, danışa-danışa, yeyə-yeyə, içə-içə bizim jurnalistlərə verdilər. Qarabağı tərk edib Ermənistana çatan kimi tamamilə əksini deməyə başladılar. Ona görə də əgər erməni bilirsə ki, onun dediyi söz onun lehinə işləyəcək, qarşısındakı ən qatı düşməni olsa belə yenə də o sözləri deyəcək. Yalandan qurban olum, başına dönüm deyəcək. Çünki bu, bunların xislətindədir. Ona görə də Qarabağ Azərbaycandır deməyibmiş. Sən demə, Levon Manatsakanyan. Bunu Ermənistanın baş naziri etiraf eləyir və Qarabağ Azərbaycandır. Sözü əslində qürur olmalıdır onlar üçün ki, heç olmasa özlərində belə deyək də güc və təpər hiss eləyirlər Qarabağın Azərbaycan olduğunu diqqətə gətirirlər və dillərinə alırlar. Təbii ki. Növbəti son dəqiqə xəbərlər nədən ibarətdir? Görək daha nələr var və təbii ki, diqqətinizə çatdıracam, amma bu arada bizi izləyən bütün tamaşaçılarımızdan xahiş edirəm ki, yayımızı bir dəfə bəyənin. Çünki nə qədər çox bəyənmə olarsa, bir o qədər daha geniş auditoriya bizi izləyə bilər. Bu arada ölkədə TikTok-a qoyulan qadağanın artıq ləğv olunduğu ilə bağlı məlumat var. Bugündən Azərbaycanda TikTok sosial şəbəkəsinin fəaliyyəti bərpa edilir. Bu barədə elektron təhlükəsizlik xidməti məlumat yayıb. Artıq istifadəçilər TikTok sosial şəbəkəsindən məhdudiyyətsiz istifadə eləyə bilərlər. Qeyd eləyək ki, sentyabrın 19-unda Qarabağda başlayan antiterror tədbirləri ərəfəsində Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi yanında elektron təhlükəsizlik xidməti sosial şəbəkələrdə paylaşım edərək Azərbaycan qanunvericiliyinin tələblərinə və sosial şəbəkə inzibatçılarının müəyyən etdiyi qayda və şərtlərə riayət edilməsi üçün TikTok sosial şəbəkəsinin fəaliyyətinə müvəqqəti məhdudiyyət tətbiq etmişdi. Hansı ki, dediyimiz kimi, bugündən artıq bu məhdudiyyət ləğv olunub, artıq TikTok əvvəlki qaydada işləyir. Növbəti son dəqiqə xəbərlər, sosial yardımlar nə qədər artacaq? Sosial yardımların artımı ilə bağlı məlumat var. Gələn ildən ehtiyac meyyarı 246 manatdan 270 manata çatdırılacaq. Yeni ehtiyac meyyarının müəyyənləşdirilməsi, ünvanlı sosial yardımın aylıq məbləğinin artırılması və müraciətin genişləndirilməsi baxımından vacibdir. Bu sözləri deputat, iqtisadçı, ekspert Vüqar Bayramov deyib. Onun sözlərinə görə bu kontekstdən ehtiyac meyyarının artırılması ünvanlı sosial yardım proqramı çərçivəsində vətəndaşlarımızın aldığı yardım məbləğinin gələn ildən artırılmasına səbəb olacaq. Deputat Vüqar Bayramov deyir ki, eyni zamanda ehtiyac meyyarı artırıldığı üçün daha çox ailə ünvanlı sosial yardıma müraciət eləyə biləcək. Aydınlıq üçün belə qeyd edir. Ailənin 5 üzvü var və həmin ailənin rəsmi aylıq gəliri 800 manatdır. Bu il həmin ailə üçün 1230 manat ehtiyac meyyarı, yəni xərçə hesablanır. Bu zaman ailənin xərci ilə gəliri arasındakı fərq 430 manatı olur. Həmin ailənin ünvanlı sosial yardıma müraciət hüququ olduğu halda o proqram çərçivəsində ayda dövlətdən 430 manat yardım ala bilir. Amma bu rəqəm gələn ildən artacaq. Belə ki, həmin ailə üçün ehtiyac meyyarı gələn ildən 1350 manata yüksəlir. Hansı ki, 5 nəfər və 5 nəfəri də 270 manata vururlar. Və nəticədə həmin ailənin gəliri dəyişmədiyi halda aldığı aylıq yardım 430 manat deyil, 550 manat olur. Digər tərəfdən 224-cü ildən etibarən ehtiyac meyyarının ləğv edilməsi və yalnız yaşayış minimumundan istifadə olunması daha məqsədə uyğun olardı. Bu zaman ünvanlı sosial yardım proqramında da yaşayış minimumu meyyarlarından istifadə etmək məqsədə uyğundur deyə deputat Vüqar Bayramov qeyd edir. Bəli, sosial yardımın artırılmasını da arzu eləyən
Tamaşaçılarımız var idi, bu da necə deyərlər sizə şad xəbər. Bu arada isə Qarabağın ən qorxulu ermənisi haqqında inanılmaz miflər dolaşır. Mən həmişə müşahidə edirdim ki, hakimiyyət nümayəndələri Samvel Babayandan qorxurlar. Bunu hazırda Ermənistanda olan keçmiş qondarma rejimin ərazi idarə etmə və infrastruktur naziri Hayk Xanumyan deyib. Xanumyan bildirir ki, separatçılar arasında Babayanla bağlı müxtəlif miflər yayılır. Ondan qorxurlar, amma bunun səbəbini başa düşmürdüm. İllərdir o şəxsin haqqında inanılmaz miflər, əfsanələr, negativ söhbətlər dolaşırdı. Babayanla bağlı anti-əfsanələr yaradıldı. Nəticədə bu ab-havanı formalaşdıranlar belə ondan qorxmağa başladılar. Çünki o hakimiyyətə gəlsəydi, müsadirələr həyata keçiriləcəkdi. Həmin şəxslər buna hazır deyildilər hətta. Son əməliyyat zamanı Babayan məsuliyyəti üzərinə götürməyə hazır olduğunu bildirsə də, onlar idarəçiliyi təslim etməkdən çəkindilər. Bunun üçün mənəviyyatsız olmağı, Bakı həbsxanalarına düşməyi belə gözə aldılar deyə Badalyanla bağlı olan miflərə verdiyi açıqlamasında Ermənistanda olan keçmiş qondarma rejimin ərazi idarə etmə və infrastruktur naziri Hayk Xanumyan qeyd edib. Bir də fikir verin, ermənilər özləri bu mifləri yaradırlar, bu əfsanələri uydururlar. Necə deyərlər, nağılları yazırlar və sonra öz yazdıqlarından özləri qorxuya düşürlər. Görün, indi bunlarda uydurma dərəcəsi hansı səviyyədədir ki, özləri bilirlər, yalan yazırlar və özləri yazdıqlarına inanırlar. Sonra da başlayırlar bunun ətrafında düşünməyə. Niyə Qarabağda bu şəxsdən qorxulur, hansı ki, Samvel Babayandan gedir söhbət və Babayanla bağlı müxtəlif miflər erməniləri narahat etməkdədir. Hətta onlar Samvel Babayandan o qədər qorxublar ki, Bakı həbsxanalarına düşməyə belə razı olublar, nəinki Samvel Babayanın, necə deyərlər, hakimiyyəti altında işləməyə. Bunun özü də yəni, çox gülməli və absurd fikirlərdən biridir, amma ki, ermənidən təbii ki, başqa hansı açıqlamanı gözləyə bilərik ki və yaxud da ki, eşidə bilərik ki. Daha hansı xəbərlər var, onu da sizin diqqətinizə çatdıracağım. Deməli, qarğalar Bakını xilas eləyir, yəni bildiyimiz qarğalardan gedir, dəyərli izləyicilərimiz, söhbət. Deməli, son zamanlar paytaxt səmasında, eləcə də küçələrdə və parklarda qarğalara daha çox rast gəlinir. Qarğaların bu qədər çoxalması isə park və xiyabanlardan digər quşların və göyərçinlərin uçub getməsinə səbəb olur. Hətta bəzi hallarda qarğaların park və digər məkanlarda uşaqların əlindən qidalarını qoparmağa cəhd etdikləri də müşahidə olunur. Maraqlıdır ki, qarğaların sayının artmasına səbəb nə olub? Bununla bağlı bir araşdırma aparılıb və biologiya üzrə elmlər doktoru Dasyan Tahir Kərimov açıqlamasında bildirib ki, qarğaların sürətli şəkildə çoxalmasının səbəbləri var. Qarğaların sayının artmasının başlıca səbəbi məhdudlaşdıracaq limit amilinin olmamasıdır. Yəni, qarğanın əti və yumurtası yeyilmir, hər yerdə yuvalaya bilir, o cümlədən hər şey yeyə bilir. Şəhərdə ala qarğaların artması sərçələrin yoxa çıxmasına təsir edir. Ala qarğa hətta sərçələrin həm balalarını, həm də yumurtalarını yeyir. Ona görə də sərçələr daha təhlükəsiz yerlərə gedirlər. Bir sözlə, şəhər mühitində yaşamaq qarğalar üçün çətinlik yaratmır. Amma maraqlıdır ki, bunun belə deyək də, Bakıya müsbət təsiri məsələsi nədən ibarətdir? Çünki əslində bu materialda məhz həmin başlıq diqqətimi çəkdi ki, qarğalar Bakını xilas edir deyəndə əslində Bakını necə xilas edirdilər? Amma hələ ki, yəni göz atdığım yerlərdə onların xilası ilə bağlı olan bir məqam yoxdur. Amma belə bir fikir var ki, qarğa kosmopolit dövrüdür və bu növ quşlar Antarktidada və Arktikadan başqa dünyanın hər yerində yayılıblar. Qarğanın xəstə, zəif quşları sıradan çıxarması əslində insan üçün xeyirdir. Çünki bu xəstəlik ocaqlarının yaranmasının qarşısını alır. Qarğalar həm quşlar arasında sağlamlaşdırma aparırlar, həm də sağlamları saxlayıb özlərinin gələcək yem bazalarını təmin edirlər. Bütün bunlar elmi sübutlardır. Qarğaların ziyanlı tərəflərinə gəlincə, qarğanı tutmaq, əllə toxunmaq olmaz, hətta
yerə düşmüş qarğa ölüsünü ancaq əlcəklə götürmək lazımdır. Ölü qarğanı bədənə yaxınlaşdırmaq olmaz, çünki insana ektoparazitlər keçə bilər deyən bununla bağlı verdiği açıklamasında biologiya üzrə elmlər doktoru dosent Tahir Kərimov qeyd edib. Burada o sərçənin balalarını yeməsi, sərçəni yeməsi və s. Yadıma belə bir fikir düşdü. Bəzən görürsünüz ki, kiminsə yanında nəyisə danışanda o dərhal reaksiya verirmi və ya da ki, sənin dediyin sözü gedib başqa bir haqqında danışdığın adama çatdırırmı? Ya belə deyək də, ara qatan bir çox adamlar elə deyirlər ki, sənin yanında ala qarğa bala çıxartmaz. Və davam eləyək, son dəqiqə daha hansı xəbərlər var, dünyada daha nələr cərəyan eləyir. Solovyov gündəmdir yenə də və bu dəfə də Solovyovun təklifi bundan ibarət olub ki, gəlin Berlini yandıraq. Deməli, Rusiyalı aparıcı erməni pərəst Vladimir Solovyov Ukraynaya alman silahlarının verilməsinə görə isterika yaşayıb və onun növbəti qalmaqalı bazar axşamı verilişinin efirində baş verib. Verilişin qonaqlarından biri ilə müzakirə zamanı o yüksək səslə danışmağa başlayıb. Müharibə Almaniya hakimiyyəti tərəfindən aparılır. Ona Əclav Merkel, hansı ki Almaniyanın keçmiş kanslerini nəzərdə tutur. Burada Solovyov o qədər asta-asta danışır ki, istəmirəm heç xəbərin ardını oxuyub, səhər verdiyimiz kadrı versə. Çünki əslində bütün bu açıqlamalarla bağlı, yəni yayılan xəbərlərlə bağlı elə səhər təqdim etdiyimiz verilişdə danışıb. Çünki orada bir çox qonaqları var, necə də deyərlər, yetənə yetib, yetməyənə də bir daş atıb. Və belə olan halda Almaniya hakimiyyəti tərəfindən aparılır deyib müharibə, hansı ki Rusiya və Ukrayna arasında ikinci ilə yaxınlaşır ki, artıq müharibə gedir, bunu Almaniyanın üzərinə atır. Ona Əclav Merkel, Əclav Scholz, bir də Əclav Berbak başçılığı eləyir deyir. Buna görə də Alman Əclavı Berlində məhv ediləcək söylüyür Vladimir Solovyov. Hamını yandıracaq. Berlin də yanacaq, Berlin alov içində yanacaq və bu atəşi ya müsəlmanlar alovlandıracaqlar, bacarmasalar Sovet döyüşçü xilaskarı gələcək deyən qeyd eləyib, deməli, Vladimir Solovyov. Maraqlıdır ki, bu xristiyan ölkələri arasında olan bir savaşdır. Niyə burada müsəlmanlara daxil eləmək istəyirlər? Və Solovyov deyir ki, bu atəşi müsəlmanlar yandıracaq. Yox, əgər onlar bacarmasalar, Sovet döyüşçülərinin xilaskarları gələcək. Yenə də gördüyünüz kimi, yəni müsəlmanları qurban vermək və oda atmaq uğrunda düşünürlər, amma dediyimiz kimi Rusiya və Ukrayna tərəfi eyni zamanda adını çəkdiyi Almaniya olsun və onun ardından Birləşmiş Ştatlar olsun, yəni heç bir fərqi yoxdur hansı ölkələrə sadalamağının aslı olmayaraq, o ölkələr müsəlman ölkələri deyil. Ona görə də türklər demiş, nə haliniz var görün. Özünüz bilərsiz, amma bu müharibə də artıq 2 ilə yaxınlaşır. Gələn fevral ayının 24-də Rusiya-Ukrayna müharibəsinin 2-ci ili tamam olacaq. Burada da tərəflər hələ ki durmaq üçün düşünmürlər. Və növbəti xəbərlərdən biri Bidenin səhvlərini parodiya edirdi, özü elə səhvlər etdi ki, söhbət kiminlə gedir diqqətinizə çatdırın. Birləşmiş Ştatların sabiq lideri Donald Trump seçki kampaniyası zamanı Joe Bidenin üslubunda səhvlər edərkən görüntülənib, bu barədə The New York Times məlumat yazıb. Qəzetin yazdığına görə Bidenin səhvlərini parodiya etməyi sevən siyasətçi seçicilərlə görüşdə özü səhvlər etməyə başlayıb. Belə ki, oktyabrın 29-unda Iowa ştatının Sioux City şəhərində Trump səhvən təxminən 120 kilometr aralıda yerləşən Sioux Falls şəhərindəki tərəfdaşlarına təşəkkür edib. O səhv etdiyi ilə bağlı xəbərdarlıq aldıqdan sonra çıxışına düzəliş edib. Son həftələrdə prezidentliyə namizəd tərəfdaşlarını səs verməyə çağırıb və seçkilərdə Birləşmiş Ştatların keçmiş prezidenti Barack Obamanı məğlub edəcəyini iddia edir deyə nəşr yazıb. Qeyd olunur ki, Trump İsrail və Fələstin arasında münaqişənin gərginləşməsi ilə bağlı son şəhərlərində Qəzza zolağına nəzarət edən silahlı qrupun adını da dəfələrlə səhv tələffüz edib. Trump artan şifahi şəxs
Trump'ın artan şifahi səhvləri respublikaçıların ən güclü hücum xətlərindən biri və onun pantomimasının bütün nöqtəsini Biden'in prezidenti olmaq üçün çox qoca olması argumentini pozmaq təhlükəsi yaradır deyə qəzet yazır. Çünki Biden'ə belə deyək də məhz bu rakursdan yanaşır və bu istiqamətdən hücum edir ki, o çox yaşlıdır, danışığını bilmir, bəzən ölkələrin yerini səhv salır, bəzən prezidentləri səhv salır, qarabasmalar olur, öz-özünə danışır və çox az ölkələrə səfərləri var ki, təyyarəyə minəndə və ya da ki təyyarədən düşəndə ayağı büdrəmir və yıxılmır. Yəni, yaş kontekstindən yanaşır Trump Biden'ə, amma özü də Biden'ə lağ eləyə, özü də gülüş hədəfinə çevrilir. Buna görə də Biden'in tərəfdarları da elə bu istiqamətdən, necə deyərlər, onu vurmağa çalışırlar. Elə bununla bağlı xəbərlər vermişkən bir şey də istəyirəm ki, sizin diqqətinizə çatdırım, hörmətli izləyicilərimiz. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken'in oğlu Halloween bayramına Ukrayna prezidenti Zelenski'nin son zamanlar populyarlaşmış geyimində çıxıb, qızını isə Ukrayna dövlət bayrağının rənglərinə uyğun geyimdə gətirib. Hansı ki, məhz bu təqdimat və bu görüntüləmə dünyada çox geniş müzakirə olunan məsələlərdən biridir və gördüyünüz kimi hətta Birləşmiş Ştatlar prezidenti Joe Biden'in də diqqətini çəkir və bir qədər orada dialoqda gedir Antony Blinken ilə Joe Biden arasında. Bəli, Halloween bayramı Ukrayna prezidenti Zelenski'nin son zamanlar populyarlaşmış geyimi, qızı isə Ukrayna dövlət bayrağının rənglərinə uyğun geyimlə gəlib. Növbəti xəbərlərdən daha birini də sizin diqqətinizə çatdıracağım, daha doğrusu bir neçəsini diqqətinizə çatdıracağım. Çin İsraili sildi. Necə sildi Çin İsraili, nə baş verdi? Bunu da təbii ki, sizə təqdim eləyəcəm. Çin İsraili xəritədən sildi və Çin deyir ki, İsrail kimi yer yoxdur. Deməli, Çinin texnologiya nəhəngləri Baidu və Alibaba artıq xəritələrdə İsrail adını göstərmirlər. Bu barədə The Wall Street jurnalı məlumat yayıb. Qəzet bildirir ki, onlayn xəritələr İsrailin sərhədlərini və şəhərlərini göstərir. Lakin digər qonşu ölkələrdən fərqli olaraq ölkənin adı verilmir. Sosial media istifadəçiləri The Wall Street jurnalının iddiasını təsdiqləyən xəritələri də paylaşıblar. Həmin xəritəni də təbii ki, sizə təqdim edirik və oxşar vəziyyət xəritəyə mobil telefon vasitəsilə daxil olarkən də müşahidə olunur. Məsələ ilə bağlı şirkətlərdən heç bir açıqlama verilməyib. Qeyd eləyək ki, Çin, İsrail və Fələstin dövlətlərini rəsmi olaraq tanıyır. Pekin Fələstin problemində ilk dövlətli, iki dövlətli həllin tərəfdarıdır və Fələstin dövlətinin tanınmasına çağırır. Çin, İsrailin Qəzzaya hücumlarına qarşı atəşkəsə çağırır deyə də məlumatda qeyd olunur. Amma atəşkəsə əməl etmədiyi üçün, necə deyərlər, Çinin atdığı addım da məhz bundan ibarət olub ki, xəritədən İsraili tamamilə silib, necə deyərlər, və İsrailin adı tapılmır xəritədə. Erməni əhaliyə qarşı Azərbaycan tərəfindən təhdid olunmayıb. Azərbaycanın İrlandiyadakı səfiri Elin Süleymanovun müsahibəsi bu ölkənin The Journal nəşrində dərc edilib və müsahibədə son zamanlar Azərbaycana qarşı aparılan qarayaxma kampaniyasının əksinə Azərbaycanın Cənubi Qafqaz regionunun sabitliyi və dayanıqlı inkişafı naminə Ermənistan ilə sülh sazişi imzalamağa hazır olduğu qeyd edilib. Azərbaycanın Ermənistana qarşı ərazi iddialarının olması ilə bağlı səslənən fikirlər cəfəngiyat adlandırılıb. Bildirilir ki, 1990-cı illərdə Ermənistanın hərbi təcavüzü nəticəsində 100 minlərlə Azərbaycanlı mülki əhali ölümdən yaxa qurtarmaq üçün öz yurd yuvalarından didərgin düşdü. Hazırda Qarabağı könüllü tərk eləyən erməni əhaliyə qarşı Azərbaycan tərəfindən təhdid olunmuyub və biz azərbaycanlılara qarşı ermənilərin törətdiklərini təkrar etmək niyyətində deyilik. Burada yəni hazırda Qarabağı könüllü tərk eləyən
erməni əhaliyə qarşı yazılır. Amma məsələ burasındadır ki, yəni hazırda Qarabağ əhalisini tərk edən erməni əhalisi yoxdur. Çünki 19-20 sentyabr hadisələrindən sonra, yəni 24 saata yaxın davam edən antiterror tədbirlərindən sonra ermənilər Qarabağı tərk ediblər. Ola bilsin ki, burada indi nəsə bir mexaniki səhv var, amma istənilən halda Qarabağı könüllü tərk edən erməni əhalisinə qarşı Azərbaycan tərəfindən heç bir təhdid olmayıb və biz azərbaycanlılara qarşı ermənilərin törətdiklərini təkrar etmək niyyətində deyilik deyə Elin Süleymanov qeyd edib və o vurğulayıb ki, bir sıra Avropa ölkələrinin və Avropa parlamentinin Qarabağda vəziyyətlə bağlı Azərbaycana qarşı qəbul etdiyi qərar və qətnamələr praktiki yox emosional xarakter daşıyır. Azərbaycan Avropa İttifaqı ilə əməkdaşlıq etməkdə maraqlıdır. Ancaq bu əməkdaşlıq bərabər hüquqlu olmalıdır. Azərbaycan ilə təhdid dilində danışmaq qəbul edilməzdir. Bir müddət bundan öncə Ermənistan səfirinin səsləndirdiyi əsassız iddiaları cavablandıran Azərbaycan diplomatı qeyd edib ki, çox qəribədir. Erməni səfiri bütün vaxtını Azərbaycanın tərkib hissəsi olan Qarabağdan danışmağa sərf edir. Sanki onun qonşu ölkənin ərazisi barədə danışmaqdan başqa heç bir qayğısı və işi yoxdur. Müsahibə ilə bağlı daha ətraflı da, yəni yayımlanacağı bildirilir. Hansı ki, bunu The Journal, yəni İrlandiyanın The Journal nəşrinə verdiyi müsahibəsində qeyd eləyib Azərbaycanlı. Təbii ki, bəzən, bəli, bizim də hər birimizə elə gəlir ki, ermənilərin başqa işi gücü yoxdur. Məsəl üçün, sosial şəbəkələr açırsan, ancaq Azərbaycanla bağlı paylaşım eləyirlər və bir də o qədər qorxaqdılar ki, fikir yazan kimi də dərhal insanı blok eləyirlər. Yəni, şəxsən mənim özümü ermənilər bir neçə Telegram kanalında blok eləyirlər, amma istənilən halda belə deyilir, bir azərbaycanlı olaraq insanın ürəyi partlayır ki, mütləq cavab yazılsın. Çünki o sosial şəbəkələr üzərində də baxmayaraq ki, bir çox azərbaycanlılar cavab verirlər. Məsəl üçün, bəzisi var ki, blok eləmir, müzakirələrə açıqdır. Amma bəzisi də var ki, bir Azərbaycan bayrağını atdığın an belə səni blokluyur. Yəni, ermənilər müzakirəyə açıq olsaydılar, bəlkə də onlar daha çox şey qazanardılar, nəinki belə yalan-yalan uydurmalar və s. Deməli, Zelenski barədə qələbəyə kimsə mənim kimi inanmır başlıqlı, böyük bir deməli, məqaləni dərc eləyib, Time və dərginin üz qabığında isə belə yazılır, heç kim mənim qədər qələbəmizə inanmır, heç kim deyə Zelenski ilə bağlı belə bir üz qabığı və dərgi təqdim olunub. Ermənistan-İran sərhəddində yeni gömrük məntəqəsi tikiləcək. Bu barədə Ermənistan Dövlət Gəlirləri Komitəsinin rəhbəri Rüstəm Badasyan məlumat verib. Onun sözlərinə görə Mehridə tikiləcək gömrük məntəqəsi bütün beynəlxalq standartlara cavab verəcək. Həmin məntəqənin istifadəyə verilməsi sənədləşmə prosedurlarını sürətləndirəcək və gömrük nəzarətinin səmərəliliyini daha da artıracaq deyə məlumatda qeyd olunur. Bu arada fake xəbərlər yayılır, yəni yalan xəbərlər yayılır dəyərli izləyicilərimiz. Belə ki, güya bu yalan xəbərləri Azərpoçt göndərir və Azərpoçtun göndərdiyi SMS-də yazılır. Paketiniz anbara gəlib, lakin ünvan məlumatı natamam olduğu üçün çatdırıla bilmir, zəhmət olmasa linkdəki ünvanı təsdiqləyin deyə ora bir link də atırlar və ən son logistika statusunu əldə etmək üçün linki kopyalayın və Safari-də açın deyə dələduzlar belə bir paylaşımlar eləyirlər və insanların mobil telefonlarına bununla bağlı xəbərdarlıq göndərirlər. Hansı ki, bildirilir ki, bu xəbərdarlığa inanmamalıdır İctimaiyyət nümayəndələri və eyni zamanda da bunun fake olduğunu bilməlidir. Bu arada növbəti xəbərlərdən biri İranda hökumət mollası mikrofon üstündə şəhərin başçısı ilə dalaşıb. Bununla bağlı görüntülərimiz də var. Sadəcə istəyirəm ki, əməkdaşlarımız görüntüləri tam hazır eləyəndə bununla bağlı görüntünü necə deyərlər, 100 dəfə eşitməkdəsə bir dəfə görmək yaxşıdır. Ona görə də görüntünü hazır eləyəndə bununla bağlı danışarıq, görək niyə yola getməyiblər. İranda hökumət mollası mikrofon üstündə şəhər başçısı ilə dalaşıb və Didban
İran saytı xəbər verir ki, Qərimsar şəhərində Cümə imamı Hüseyn Məniş ilə şəhər başçısı arasında mikrofon üzərində qarşı durma yaşanıb. Məlumata görə sözgedən şəhərdə keçirilən tədbir zamanı çıxış üçün öncə Cümə imamı dəvət edilməli idi, lakin bunun əvəzinə şəhər başçısı səhnəyə dəvət edilib. Cümə imamı isə tələsik ondan əvvəl səhnəyə çıxaraq kürsüdəki mikrofonu götürüb və şəhər başçısı da buna cavab olaraq mikrofonun elektrik enerjisini kəsib. Azərbaycanlı müğənniləri xatırladım bir anlıq, çünki bəzən tədbirlərə gedəndə mən səndən qabaq oxumalıyam, mən ulduzam, gözləmirəm və s. Belə bir çəkişmələr də olur Azərbaycanlı müğənnilər arasında. İndi bu İran mollaları da eynən mikrofon üstündə dalaşanları mən səndən qabaq oxumalıyam, yox mən səndən birinci oxumalıyam deyən müğənniləri xatırlatdı. Amma öz aramızda şəhər başçısı da burada necə deyərlər? Cəhət tərpənib, məndən qabaq danışmaq istəyirsən, indi gör sənin başına nə oyun açıram gedib və mikrofonu elektrik enerjisindən ayırıb ki, indi görək səsini kim eşidəcək. Bəli, bəzən mollalar da mikrofon üstündə savaşa bilirlər. Növbəti xəbərlərdən daha nələr var? Zəfər günü Xankəndidə keçiriləcək və Azərbaycan dünyaya Xankəndidən növbəti dəfə hansı mesajları verəcək? Çünki Zəfər günü ilə bağlı xüsusi hazırlıq gedir və dəmir yumruğunda Xankəndiyə aparıldığı ilə bağlı məlumatları sizin diqqətinizə çatdırmışdıq, dəyərli izləyicilərimiz və indi də bu, belə deyək də, fikirlər ictimaiyyət arasında geniş müzakirə olunur. Azərbaycan Xankəndidən hansı mesajları verəcək? Təbii ki, Azərbaycanın ilk verəcəyi mesaj bundan ibarət olacaq və bir daha dünyaya göstərəcək ki, Azərbaycan Prezidenti İlham Əliyev işğaldan azad olunan bölgələrə səfər eləyəndə bir neçə dəfə qarşı tərəfə müraciətində demişdi, mən buradayam, Ağdamdayam, mən Laçındayam, mən Xankəndidəyəm, mən Kəlbəcərdəyəm, bəs siz hardasız və bir daha Azərbaycan Prezidenti və xalqı olaraq Xankəndidə olduğumuzu, ümumilikdə Qarabağda olduğumuzu bütün dünyaya və eyni zamanda hələ də reallığı qəbul etməkdə çətinlik çəkən biz Xankəndiyə qayıdacağıq, Stepanakertsiz yaşaya bilmərik və s. fikirlər səsləndirən erməniləri bir daha da yəqin ki, orada gedən tədbir fonunda silkəliyə biləcəyik və deməli, dediyim kimi, biz oradan dünyaya növbəti dəfə mesaj verəcəyik. Növbəti xəbərlərdən daha birini sizin diqqətinizə çatdıracağım. Deməli, Xocalı alınsın, niyə belə qarğımışdın? Gənirə. Hansı ki dünyasını dəyişən millət vəkili Gənirə Paşayevadan söhbət gedir. O gün Facebookda bir video, dəyərli dostum və həmkarım Rauf Arifoğlunun qızının toyunda bir fraqment paylaşdım. Bu Gənirə Paşayeva ilə son görüşümüz idi. Təbii onda bilmirdi ki, son görüş olacaq bu. Hardan belə bilərdik? O gün Gənirəni salona daxil olan kimi görmüşdüm. Sövq təbii ilə qalxıb qabağına yerimək, görüşüb hal-əhval tutmaq istədim. Amma fürsət olmadı, gözlərimizlə salamlaşdıq, uzaqdan bir-birimizə baxıb gülümsündük. İndi bu sətirləri yazarkən o qədər peşmanam ki, niyə yaxınlaşmadım, niyə bağrıma basmadım, niyə ətrini içmə çəkmədim, niyə əhvalını soruşmadım. Sonra rəqs edərkən özü hamımıza yaxınlaşıb görüşdü. İndi düşünürəm ki, sanki vidalaşmaq bizimlə, özü də bilmədən, bizdə fərqində olmadan vidalaşma idi. Bu görüşdən bir neçə gün sonra komaya düşdü, xəstəxanada ağır vəziyyətdə yatdığı xəbərini aldıq. Xəbəri öyrənər-öyrənməz xəstəxanaya qaçdım, bütün dostlar, qohumlar oradaydılar, hər kəs məzlum baxışlarla onu arayırdı. O isə heç öyrəşmədiyimiz şəkildə yox idi. Hamı gözünü həkimlərə dikmişdi, həkimlər nə vaxt adamı ürəkləndirirdi ki, ümid verici heç nə demədilər. Amma mən inanırdım, inanmaqda da daha çox inanmaq istəyirdim ki, sən yaşayacaqsan Qənirə. Baxmayaraq ki, Kamran doktorunda Rəşid Mahmudovun da gözlərinin dərinliyindəki solğun kədər hər şeyi deyirdi. Ancaq negativ heç bir fikri
yaxınıma buraxmaq istəmirdim. Biz axı eyni yaşda idik. Özümüz həyata bu qədər sevgi ilə dop dolusu hiss edərkən, mənim həm yaşadım, özü də sən qənirə, necə ölə bilərdin? Axı, ölüm bu məqamda o qədər vaxtsız, yersiz, acımasız idi ki, həm də sənin güclü olduğuna çox inanırdım. Mənim gördüyüm, bildiyim, tanıdığım qənirə hamıdan və hər kəsdən çox güclü idi və dözümlü idi. Onu heç bir xəstəlik yıxa bilməzdi, yenə bilməzdi, ölümün hünəri çatardı mı o ruhun sahibinə? Qənirə Paşayevadan nə əvvəl, nə də sonra bu qədər möhkəm, enerjili, çalışqan, yorulmaq bilməyən birini görmədim, tanımadım, rasta gəlmədim. Usanmadan işləyirdi, başqaları yatanda, dincələndə o işləyirdi. Dəfələrlə xarici ölkələrdə səfərdəykən şahidi olmuşdum. Hamı, hər kəs tükənə bilirdi. Amma Qənirə yox. Bir günə 24 saata nə qədər iş sığdıra bilirdi Qənirə? Bəzən bir günlük iş saati ərzində saytlarımızın elektron poçtuna 8-10 xəbər göndərirdi köməkçiləri. Nəzərə alanda ki, bu görüşlər, toplantılar, iclaslar cəmi bir iş günü ərzində baş verib və Qənirə bütün bunları çatdırıb, adamlarla da görüşüb, iclas və toplantılarda da iştirak edib, TV-lərə də müsahibə verib, hətta özü də yazı yazıb, təəccüblənməmək qeyri-mümkün idi. Onunla həmyaşıd olan birinin yazdığı və təəccüb dolu, belə deyək də, Qənirə xanımı bundan öncə yaşadığı vaxtlarda olduğu kimi təsvir edən bir nəfərin qələmindən çıxandı, bu hansı ki, müəllif Aynur Camal qızıdır və o qeyd edir ki, səninlə keçmiş zamanda danışmaq nə qədər çətindir, bilirsənmi? Xatirindədir Milandakı görüşümüz, o da aylar öncə idi. Qollarını geniş açıb üstümə gələndə elə fərəhləndim ki, uzaq, yad bir ölkədə doğma biri ilə rastlaşmaq necə gözəl bir duyğuymuş. Biz səninlə Xankəndidə də rastlaşa bilərdik. Xəbərin varmı? Xankəndidə bayrağımız dalğalanır. Axı, niyə demirsən ki, Xocalı alınsın, ondan sonra Allah da mənim, daha doğrusu, axı, niyə demirsən ki, Xocalı alınsın, ondan sonra Allah da mənim canımı alsın. Niyə özünə qarğamısan, gözəl qız, sən vətən üçün canını fəda eləyəcək qədər ərdəmli və ürəkli idin, bilirəm, amma həyatımızın ən gözəl məqamında. Xankəndinin, Xocalının, Əsgəranın, Ağdərənin addım səsləri eşidilərkən bir Azərbaycan sevdalısını itirmək necə böyük stresdir, ağrıdır, bilirsənmi? İndi məzarından boylanan o şəkil özün boyda işıqdır. Mən hər dəfə oradakı sənə baxanda fikirləşirəm ki, bu gözəllikdə də məzar olarmı? Məzar da bu qədər cazibədar və ehtişamlı ola bilərmi? Məzarın həmişə işıqlı olsun dostum, səni həmişə gözəl xatırlayacam, deyə jurnalist Aynur Camal qızının qələmindən çıxanlar idi. Bəli, Xankəndi də, Xocalı da, Ağdərə də, Xocavənd də işğaldan azad olundu və bu reallığı bizə Azərbaycan ordusu yaratdı. Hansı ki, sonuncu antiterror tədbirləri zamanı və tamamilə Qarabağ işğaldan azad olunan zaman şəhid olanların bugün anım günüdür və onların yoxluğundan 40 gün keçir. Və Azərbaycanda bilirsiniz ki, yaz adətləri var, dünyasını dəyişənlərin 3-ü, 7-si, cümələri və 40-ı, bəli. Bugün bizim şəhidlərimizin 40 mərasimidir, elə yeri gəlmişkən Allahdan bir daha onlara rəhmət diləyirik. Qəbirləri nurla dolsun, yerləri cənnətdir, çünki torpaq uğrunda haqlı savaş aparanlar cənnətlə müjdələnib deyirlər. Yəni, bizim oxuduqlarımız və gördüklərimiz bundan ibarətdir. Odur ki, şəhidlərimizin hər birinə Allahdan rəhmət diləyirik və bu arada elə yeri gəlmişkən tamaşaçılarımızdan da xahiş edirəm ki, yayımızı bir dəfə bəyənin, nə qədər çox bəyənmə olarsa, bir o qədər daha geniş auditoriya bizi izləyə bilər. Sadəcə bir dəfə bəyənmə işarəsini vuracaqsınız ondan. Sonra isə sizin biriniz bizi daha 7 nəfərin qarşısına çıxara biləcəksiniz. Qarabağda 42 erməni itkin düşüb, hansı ki onlardan 30-unun hərbçi olduğu deyilir. Ermənistan İstintaq Komitəsi Azərbaycan ordusunun Qarabağda həyata keçirdiyi 19-20 sentyabr tarixli antiterror tədbirləri zamanı itkin düşənlərin sayını açıqlayıb.
saxlayıb və Ermənistanın kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə İstintaq Komitəsi bildirir ki, antiterror tədbirlərindən sonra təxminən 30 hərbçi və 12 mülki şəxs itkin düşmüş hesab olunur. Xatırladaq ki, bundan öncə açıqlanan məlumatda antiterror tədbirləri nəticəsində 200-dən çox separatçı hərbçinin öldürüldüyü də bildirilmişdi. Amma bununla bağlı Ermənistan dəqiq informasiyanı və dəqiq rəqəmləri açıqlamadı ki, antiterror tədbirləri zamanı nə qədər separatçı məhv edildi. Deməli, vəd edilmiş torpaqların hədəfi Türkiyədir, Dövlət Baxçalı deyib ki, Fələstin təhlükəsizliyi Türkiyənin təhlükəsizliyidir. Türkiyə MHP sədri Dövlət Baxçalı bildirir ki, İsrailin zorakılıq və vəhşiliyə əsaslanan əməliyyatları dayanmazsa, Qəzza məhv olunacaq. Vəd edilmiş torpaqların hədəfində Türkiyə də var. Bu çərçivədə Fələstinin təhlükəsizliyi Türkiyənin təhlükəsizliyidir deyə MHP-nin sədri Dövlət Baxçalı qeyd eləyib və Türkiyənin də təbii ki, bu məsələ ilə bağlı mövqeydə dəyişməz olaraq qalır, amma bundan öncə Dövlət Baxçalı açıqlama verən zaman Fələstin prezidentinin danışdığı sözləri də kəskin şəkildə tənqid etmişdi. Növbəti xəbərlərdən daha biri, deməli, İsrailin Qəzza planı belədir, kəşfiyyat sənədinin sızlığı deyilir. İsrail hakimiyyəti Qəzza zolağından 2-3 milyona yaxın sakini Misirin Sinay yarımadasına köçürməyi planlaşdırır. Bu barədə Associated Press məlumatı yayıb. Bildirilir ki, bununla bağlı kəşfiyyat sənədi İsrailin başnaziri Benjamin Netanyahu'nun ofisində ehtimal proqramı kimi dəyərləndirilir. Bu məsələ Fələstində ciddi müzakirələrə səbəb olub və qırmızı xətt adlandırıldı. Ilə bağlı da məlumatlar verilir. Bu arada İsrail silkələnir həm də, çünki Həmasın hücumundan 17 gün əvvəl Netanyahu'nun bir addım attığı deyilir. Netanyahu nə eləyib Həmasın hücumundan 17 gün əvvəl? İsrailin başnaziri Benjamin Netanyahu ilə ordu arasında gərginlik var. Ölkədə çevriliş olacağı da ehtimal olunur. Rusiya Araşdırmalar Mərkəzinin məlumatına görə orada bəzi analitiklər düşünürlər ki, Netanyahu xalqla ordunu qarşı-qarşıya gətirmək üçün Həmasla əməkdaşlıq eləyir. Başnazir tez-tez əsgərlərlə foto çəkdirib paylaşsa da, Müdafiə naziri Qalanta yaxın hərbçilərin Netanyahu'ya qəzəbli olduqları deyilir və Birləşmiş Ştatların dəstəklədiyi müdafiə naziri Yoav Qalant isə Netanyahu'ya müxalif rəqib kimi tanınır. Baş nazir Həmasın hücumuna hazırlıqsız yaxalandıqları, buna görə də hər kəsin cavab verməli olacağını bildirib. Qalant isə onun hər kəs dedikdə ordu komandirlərini nəzərdə tutduğunu söyləyib. Mərkəzin iddiasına görə Qalant və keçmiş nazir Benny Gantz birləşərək Netanyahu'nu devirmək, Həmasın hücumlarına görə bütün məsuliyyəti onun üzərinə atmaq istəyirlər. Həmasın hücumlarından 17 gün öncə Netanyahu və Qalant arasında ciddi mübahisə yaşanıb və bu günlər ərzində onlar görüşməyiblər. Beləliklə, Həmas hücumlarının əslində İsrail ordusu, kəşfiyyat və siyasi qruplar arasında qəsdən təşkil edildiyi, hətta bunun üçün Həmasa yardım olunduğuna dair də iddialar gücləndirilir və müxtəlif qüvvələr bununla İsraildəki hakimiyyət mübarizəsində qalib gəlməyi planlaşdırırlar. Qeyd eləyək ki, ordunu hazırda başnazirin əmrlərindən kənar hərəkət etdiyi də iddia olunur. Yəni, başqa birilərinin əmri ilə hərəkət etdiyi də iddia olunur. Hər halda, yəni, çox maraqlı məqamlar var burada. Doğrudan da mı Həmasla işbirliyi həyata keçirir, yəni, birlikdə çalışır İsrailin başnaziri Benjamin Netanyahu və onun əmrlərindən xaric İsrail ordusu başqa addımlar da atırmı? Hər halda indi müharibə sonlanmadan, bununla bağlı xüsusi araşdırmalar aparılmadan konkret nələrsə söyləmək və bu belədir demək böyük yanlış olardı. Amma bir çox ölkələrdə elə müharibə zamanı ölkənin ən üst təbəqəsində olanlar, yəni məsuliyyət baxımından deyirəm, təbii ki, düşmənə necə kömək eləyiblər, bunu da zaman-zaman görmüşük. Təbii ki, ona görə də burada əslində
qeyri-adidə deyə bilərik ki, heç nə yoxdur. Belə dəyərli izləyicilərimiz, bu saata mənim sizə çatdıracağım xəbərlər bundan ibarət idi. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə və bizə fikirlərinizi yazdığınıza görə. Sonda bir daha hamınızdan xahiş edəcəm, yayınımızı bir dəfə bəyənin və eyni zamanda kanalımıza abunə olmamısınızsa, abunə olmağı da unutmayın və bir saatdan sonra həmkarım Heydər İsmailovun təqdimatında çox maraqlı bir gündəm masada verilişi efirdə olacaq. Odur ki, həmkarımın təqdimatını da izləyin ki, ən son dəqiqə hadisələrin geniş və maraqlı şəkildə şərhindən siz də agah ola biləsiniz. Eyni zamanda hər dəqiqə yenilənən xəbərləri Modern AS saytından da oxuya bilərsiniz. Necə deyirlər? Xəbər gecikməyi sevmir, ona görə hər şeydən anında xəbər tutun. Görüşmək ümidi ilə sabah qismət olsa yenidən qarşınızda olacağım. Özünüzə yaxşı baxın. Thank you.